Teymur Musayev Səhiyyə Naziri təyin edildi. Prezident İlham Əliyev Səhiyyə Nazirinin vəzifələrini icra edən Teymur Musayev ilə bağlı sərəncam imzalaydı. Sərəncama əsasən o, Səhiyyə Naziri təyin olunub. Dövlət başçısının digər sərəncamı ilə Teymur Musayev Səhiyyə Nazirinin birinci müavini vəzifəsindən azad edildi. Əziz tamaşaçılar, Teymur Musayev 10 aydır Səhiyyə Nazirinin vəzifələrini, səlahiyyətlərini icra edirdi. Hiçbir özelliklerini hatırlamırıq. 10 ay ərzində Azərbaycan insanının səhiyyə baxımından, sağlık baxımından problemleri artıb, dermanların qiyməti Tarif Şurasında artıb, dermanların artan qiyməti haqqında hiçbir ictimai soru ve ictimai rəy soruşmuyor ki, bu dermanların artırılmasında müraciətləri kim edir? Mən güman edirəm ki, Səhiyyə Nazirinin vəzifələrini icra edən Teymur Musayev bütün bu bağlaşmaların səbəbkarlarıdır. Baxacaq, yoxlayacaq, bir şey ümidli olmasa da, ümidimiz az olsa da, hər halda Türkiyənin, İranın xəstəxanalarında olan növbələri dayandırsın, Azərbaycan səhiyyəsini normal hala gətirsin, təbib başda olmaqla, icbari tibbi sığorta ilə bu üç cəzaya dayandırsın, Səhiyyə Nazirliyini insanların güvənli bir təşkilatına çevirsin, o bizə yetəcək.